144 günlük vətən müharibəsinin qalibləri sırasında onun da adı var. Şəhid Fariz Şıxəliyev. İgidimiz 2. Qarabağ savaşında düşmənə qan uddurub. Torpaqlarımızın azadlığına qanı ilə imza atanlardan olan Fariz ölümündən sonra bir neçə medalla təltif edilib. Ən böyük arzusu işğal altında olan torpaqlarımızın azad olunacağı günü görmək idi. Elə bu arzusuna da çatdı. Amma qələbə qazanmış xalqın üç rəngli bayrağa bükülmüş övladı kimi bugün igidimizin 34 yaşı qeyd olunub. Sumqayı Şərhad Zeynalabdin qəsəbəsində yaradılmış Abidə Bulaq kompleksinin ətrafında doğmaları və yaxınları şəhidimizin ruhuna öz ehtiramlarını bildiriblər. Hərbiçi ailəsində böyüyən şəhid Şıxəliyev Fariz Şahverdioğlu 1987-ci ildə Rusiyanın Xabarovsk vilayətində anadan olub. 1994-2004-cü illərdə Qaravəlli kənd tam orta məktəbində, 2006-2011-ci illərdə Tibb Universitetinin Hərbi Tibb Fakültəsində felçer ixtisası üzrə təhsil alıb. Fariz Şıxəliyev 2011-ci ildə Silahlı Qüvvələrin Beyləqan rayonunda yerləşən Ensali hərbi hissəsində gizir hərbi rütbəsi altında xidmətə başlayıb. 2014-cü ildən xüsusi təyinatlı qüvvələrin sıralarında xidmətini davam etdirib. O, 2016-cı ilin aprel döyüşləri zamanı Talış yüksəkli istiqamətində savaşıb. Fariz Şıxəliyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğal altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Füzuli, Cəbrayıl, Xocavənd, Qubadlı və Zəngilan azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. O, oktyabrın 27-sində Xocavənd istiqamətində gedən döyüşlər zamanı şəhid olub. Fariz qısa ömür yaşadı, lakin bu ömür yolu onu elə bir məqama çatdırdı ki, həmin məqama yalnız elini, obasını, vətənini sevənlər ucalır. Şəhidimiz Şamaxı Şəhidlər Xiyabanda dəfn olunub. Farizdən geriyə indi atası kimi qəhrəman böyüyəcək bir oğul övladı qalıb. Şəmistan Fikrətli Ehbrus İsmailov, Dünya TV.